Azərbaycan hakimiyyətinin, İlham Əliyev hakimiyyətinin və daha öncə Heydər Əliyev hakimiyyətinin həyata keçirdiyi siyasət həmişə Azərbaycan pərəst siyasət olub və Azərbaycanın milli maraqlarına cavab verən siyasət olub. Və sözsüz ki, bu siyasəti qəbul etməyən qüvvələr var və Azərbaycanı marionet dövlət kimi görmək istəyən qüvvələr var. Azərbaycanda öz siyasi maraqlarını diktə etmək və Azərbaycan iqtidarında bu maraqlara tabe etmək istəyən qüvvələr var və bu qüvvələr də vaxtaşırı demokratiya pərdəsi altında, müəyyən insan haqları pərdəsi altında, fikir azadlığı pərdəsi altında müdaxilələr ediblər və bundan sonra da edəcəklər. Bizə də əksər müxalifət partiyalarına nəzər salsaq görərik ki, uzun illərdir heç bir siyasi uğur əldə edə bilmədiklərinə baxmayaraq, hakimiyyət onunla mübarizədə hər hansı bir kiçik də olsa irəliləyiş əldə etməklərinə baxmayaraq, yəni nə siyasi partiya liderləri dəyişir, nə partiyaların yönətimi dəyişir, nə partiyalarda partiyaların siyasi proseslərə yanaşması tərzi dəyişir və nəticədə yəni sözsüz ki, həmin nöqsanlar təkrar olunur.